Salam, hər vaxtınız xeyir olsun dostlar. Mən bugün bu gözəl gül haqqında məlumat vermək istəyirəm. Məlumata keçməzdən əvvəl kanalıma abunə olanlara təşəkkür edirəm. Abunə olmayanlara isə abunə olun deyirəm ki, yeni çəkilən videolar haqqında vaxtında məlumat əldə edə biləsiniz. Dostlar, bu gülün adı Spreyadır. Spreya gülündən bağların, həyətlərin landşafında, güzəlliyində geniş istifadə olunur. 100-dən artıq növü vardır. Çox illik güllərdən biridir. Bu növünə ən çox Nevestada deyilir. Ağ nazik butaqların üzərində topa-topa ağ güllər onu gəlinə bənzədir deyə ona çox zaman Nevesta adı verilibdir. Dostlar, bu Spreya gülünün başqa bir növü də vardır ki, o da çox maraqlıdır. O növünün adı Şarabanadır. O növünün maraqlı olması nədən ibarətdir ki, bir butağın üzərində həm qırmızı, həm də ağ topa güllər vardır. Bu da onu maraqlı edib. İnşallah o növünü də əldə edib əkmək fikrindəyəm. Onu da inşallah sizlərlə bölüşərəm. Dostlar, Spreya gülünü ən çox Yulkanın, Marjevikanın, Barbarisin yanında əkirlər ki, onların dizaynına xüsusi gözəllik qatmış olur. Topa ağ gülləri ilə bu gözəlliyə daha da maraqlı edir. İndi isə istəyirəm onun əkilmək qaydasından danışım. Dostlar, bu gül çox illik gül olduğuna görə demək olar ki, bir dəfə bunu əkirik. Bəlkə də 5 il, 10 il onun gözəlliyini biz seyr etmiş oluruq. Ona görə də bunun əkilməsini bir dəfə etdiyimizə görə onun əkildiyi yeri geniş qazırıq. 50-nin 60 santimin 60-a dərinliyi və genişliyi 50-60 santim götürürük, bir quyu qazırıq və o quyuya aşağıdan drenaj edirik qumdan və yaxud da keranzitdən. Drenaj etmək lazımdır ki, suyu kökündə qalıb kökünü çürütməsin. Sonra isə torpağını necə hazırlayırıq? Torpağını isə torpaq, qum və torfun qarışığını hazırlayırıq. Gül, gün sevər gül olduğuna görə kölcə yerə yox, gün yerə əkirik və aşağısını drenaj etmək mütləq şəkildədir. Və sonra isə suyunu veririk. Ola bilsin ki, birinci ili gülümüz yaxşı gül açmasın. Sonraki illərdə isə belə bir gözəlliyi əldə etmiş oluruq dostlar. Daimi gül olduğuna görə əziyyətinə və etdiyimiz qulluğa dəyər. Sağ olun dostlar, salamat qalın. Hər kəsə can sağlığı arzusu ilə yeni videolarla ayrılıram.